Sübh çağından böyük komanda halında çəklişlərə çıxmağa hazırlaşırıq. Çünki bugünün məqsəd və mahiyyəti olduqca böyükdür. 32 ildən sonra Azərbaycan torpaqlarında suverenliyini tam bərpa etmiş Azərbaycan torpaqlarında növbədən kənar parlament seçkilər keçiriləcək. Hazırda biz 17 saylı Yasamal 3-cü seçki dairəsinin 26 saylı seçki məntəqəsinin qarşısındayıq. Qapılar bağlıdır, çünki seçki prosesi hələ başlamayıb. 8:00-da qapılar açılacaq və seçki prosesi başlayacaq. Səhər saatlarından seçki məntəqələrində fəallıq müşahidə olunurdu. Siz buraya yaxınlaşacaqsınız? Seçici fəallığının yüksək olduğu məntəqələrdən biri də 17 saylı Yasamal seçki dairəsinin 26 saylı məntəqəsi idi. Bu seçki dairəsində də digərlərində olduğu kimi səs verməyə səhər saat 8 radələrindən start verilib və kadrlardan da göründüyü kimi seçki aktivliyi hiss olunur. Bu ərazidə yaşayıram, sakinəm. Necə deyim, vətəndaşlıq borcumu yerinə yetirdim, seçkilərdə iştirak eləməyə özümə borc bilirəm və hamıya da tövsiyə edirəm. Üç saylı Nəsimi Səbai seçki dairəsinin 36 saylı məntəqəsində də seçici fəallığı müşahidə edilirdi. Bu məntəqədə 870 seçici qeydiyyatdadır. Mən də bu seçkilərə böyük ruh yüksəkliyi gəlmişəm və öz səsimizi istədiyimiz namizədimizə verdik. Birazca vətəndaşlıq hissi olan adam gərək imkanı varsa mütləq gəlsin, səs versin. Və mən də öz doğrudan da ürəyimcə olan, mən inandığım bir insana səs verdim. Təəssüratlarım çox yaxşıdır, əladır. Bayaq da biz açılışa mən qeyd elədik ki, bütün Azərbaycanın bütün bölgələrində, hətta Qarabağda, hər yerdə parlament seçkiləri keçirilir, yüksək səviyyədə keçirilir. O cümlədən də gördüyünüz bu 36 seçki məntəqəsi də bütün təlimata uyğun olaraq hər şey öz qaydasında təşkil olunubdur və seçicilərimizə gəlirlər. Parlament seçkiləri 125 seçki dairəsi üzrə 6478 məntəqədə həyata keçirildi. Demək olar, hər bir seçki məntəqəsində artıq exit pollarda quraşdırılıb, elə indi də müşahidələrini bizimlə bölüşmək üçün Səadət xanıma yaxınlaşırıq. Səadət xanım, müşahidələriniz bu saata qədər nələrdən ibarətdir, fikirlərinizi bölüşməyinizi istərdik. Bəli, elə saat 8-dən etibarən biz buradayıq və müxtəlif sayda insanlar gəlib, çoxları da Expo-da da iştirak edir. Hələ ki, mən müşahidələrimə görə yəni, bunu səhv qarşılayan və yaxud da hər hansı bir mövzu ilə bağlı etiraz edən bir insan görməmişəm. Parlament seçkilərini yerli müşahidəçilərlə yanaşı, xarici müşahidə missiyaları da izlədi. Müşahidə prosesində biz həm dövlətin, həm də ayrı-ayrı siyasi partiyaların seçki prosesinə hazırlığını müşahidə etdik. Eyni zamanda hazırda olduğumuz məntəqədə seçicilərin azad şəkildə öz fikirlərini ifadə etməsi üçün hər cür şərait yaradılıb. Biz bunu çox yüksək qiymətləndiririk. Bizim əsas məqsədimiz Azərbaycanda Milli Məclisdə keçirilən seçkiləri tam olaraq müşahidə edib, yekun hesabat hazırlayaraq Müstəqil Dövlətlər Birliyinin səlahiyyətli orqanlarına təqdim etməkdən ibarətdir. Heç bir qayda pozuntusu bizim tərəfimizdən aşkar olunmuyor. Biz bugün ərzində bir çox seçki məntəqələrində olacaq və oradakı vəziyyəti qiymətləndirəcək. Sevindirici haldır ki, ölkənizdə cavan nəsil həm seçici kimi, həm də müşahidəçi qismində seçkidə aktiv iştirak edir. Biz burada görürük ki, müşahidəçilərin yarısı cavanlardır. Bu gənclər yalnız siyasətlə deyil, həm də ölkədə yaxın gələcəkdə baş verəcəklər barədə maraqlanırlar. Növbədən kənar parlament seçkiləri ilə əlaqədar Ədliyyə Nazirliyinin penitensiar xidmətinin müəssisələrində saxlanılan məhkumlar və həbs edilən şəxslərdə seçki hüquqlarından istifadə etdilər. Məhbus və həbs edilən şəxslər 23 dairəni əhatə edən 26 seçki məntəqəsində seçkidə tam sərbəst şəkildə iştirak edirlər.
Mən də çox qürurluyam bugün. Hər bir vətəndaş kimi, baxmayaraq ki, təqsirləndirilən şəxsəm, öz hüququmdan lazımı qaydada istifadə edərək istədiyim namizədə bugün səs verdim. Seçkidə ikinci səfərdə iştirak eləyirəm. Keçən seçkilərimizə çox rahat, fəal keçdi. Biz cəza çəkmə müəssisəsində məhkumların seçki hüququnun təminini müşahidə edirik. Müşahidənin nəticələri haqqında ictimaiyyətə geniş məlumat veriləcəkdir. Seçki prosesini izləmək üçün əksər məntəqələr web kameralarla təmin olundu. Seçki prosesini gün ərzində video müşahidə kameraları vasitəsilə də izləmək mümkün olub. Bunun üçün Mərkəzi Seçki Komissiyasında 3 dənə bu cür video müşahidə otağı yaradılıb. Məhz quraşdırılan bu cür monitorlar vasitəsilə məntəqələrdəki seçki prosesini yaxından izləmək imkanı yaranıb və qeyd edeyim ki, 1000 seçki məntəqəsində bu cür video müşahidə kameraları quraşdırılıb. Mərkəzi Seçki Komissiyasının səhifəsinə daxil olmaqla orada canlı müşahidə düyməsini basaraq, demək istənilən məntəqəni, yəni web kameralara quraşdırılmış məntəqəni izləmək mümkündür ki, hal-hazırda bizim 6478 məntəqədən, yəni bunlardan 6343-ü daimi məntəqələrdir, seçki məntəqələri, qalanlar isə müvəqqəti, yəni yaradılmış 5 günlük məntəqələrdir ki, bunlardan 1000 məntəqədə seçki web kameralar quraşdırılmışdır. Web kameralar Mərkəzi Seçki Komissiyasının sifarişi ilə Azərbaycan Respublikasının Rəqəmsal İnkişaf və Nəqliyyat Nazirliyi tərəfindən quraşdırılır, amma onların tətbiqi və fəaliyyətinə nəzarət isə gördüyünüz kimi Mərkəzi Seçki Komissiyası tərəfindən həyata keçirilir. Nəhayət saatlar 19-u göstərdi. Səs vermə başa çatdı. Növbədən kənar parlament seçkilərinin sonuna gəldik. Qapılar bağlandıqdan sonra qutular açılaraq bültenlər hesablandı və protokol tərtib olundu. Qeyd edək ki, parlament seçkilərində 125 deputat mandatı uğrunda 990 namizəd mübarizə apardı. Seçkilərin ümumi sayı isə 6.421.960 nəfər təşkil edib. Ayşən Cümşudova, ASTV Xəbər.